Bakıda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Marşı Tas xəbər verir ki, Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Xəzər rayonunda yol nəqliyyat hadisəsinin baş verməsi ilə əlaqədar xilas edici köməyinə ehtiyac yaranması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri çağırış üzrə cəlb olunub. Əməliyyat şəraiti qiymətləndirilərkən müəyyən olunub ki, Toyota markalı minik avtomobili KAMAZ markalı yük avtomobilinə çırpılıb. Bir nəfər minik avtomobilində sıxılmış vəziyyətdə qalıb. Həyata keçirilən tədbirlər nəticəsində bir nəfərin meyidi nəqliyyat vasitələrindən çıxarılaraq adiyyatı üzrə təhvil verilib.